Gəncəni təmsil edən peşəkar boksçu Ramal Amanovun Moskvada düzenlənən boks gecəsində erməni rəqibinə qalib gəlməsi haqqında xəbər vermişdik. Amanov bugün doğma şəhəri olan Gəncəyə qayıdıb. Rusiya paytaxtından uğurlu nəticə ilə vətənə dönən idmançımız Gəncə Beynəlxalq Hava Limanında məşq yoldaşları və dostları tərəfindən təntənə ilə qarşılanıb. Təhsil Respublika İdman Mərkəzinin Gəncə filialının yetirməsi olan peşəkar boksçunun ünvanına xoş sözlər söylənilib. Xatırladaq ki, 2005-ci ilin dünya çempionatının gümüş mükafatçısı olan Amanovun rəqibi erməni boksçu Sevək Bağdasaryan olub. Bu döyüş WBU versiyası üzrə dünya kəməri uğrunda reyting xarakteri daşıyıb. Bu döyüşdən qabaq mən 6 raund sifariş vermişdim. Razılıq verdi erməni boksçusu. Sonra narazılığını bildirdi. Yəqin ki, YouTube-da döyüşlərimizə baxır, döyüşümə baxır. Ondan sonra narazılıq bildirdi ki, mən 4 raund döyüşə bilərəm. Və çəkidə də gəldi. Çəkisi bildiyinizə görə 3 kilo 800 qram artıqdır. Buna baxmayaraq yenə mən düşman boksçusu olduğuna görə qoymadım parajeniya olsun da. Yəni avtomatik olaraq mən qələbə qazanırdım. Dedim, yox, döyüşməliyəm. Şükür Allahın bu gününə ki, yaxşı oldu. Allahın verdiyi qüvvə ilə, gücünə nətər lazımdır düşmən üzərində qələbə qazandım. Daha sonra idmançı ilə görüş onun yaşadığı evin qarşısında davam edib. Burada da Ramal Amanovun qələbəsinə sevinənlər az olmayıb. Timin Gəncə filialının direktoru Xəyal Hacıyev deyib ki, Ramalın qələbəsi təkcə idman uğuru deyil. Həvəskar boksdan keçəndə dünya finalisti olmuşdu, ikinci yer tutmuşdu. Artıq peşəkar boksda bir çox döyüşlərini keçirdir. Onlardan da ən əsası odur ki, Moskvada keçirilən beynəlxalq boks turnirində erməni rəqibini udaraq rəqibin növbət görüşü keçmişdi və qalib gəlmişdir. Bizim Gəncəmizin, o cümlədən bizim məktəbimizin yetirməsi olan Ramal Amanov bizim hər birimizi sevindirdi. Çox sevinirik. Qeyd edək ki, bu Ramal Amanovun peşəkar ringdə keçirdiyi sadəcə 4-cü döyüş olub. Sevindirici haldır ki, Gəncə boksçusu bu görüşlərin hamısında ringi başuca tərk edib.